kabinette yatırdı, açsız kabinette yatırdı. Ben gittim ona dedim ki, ben gelmişim, beni felsefedir, ayıptı. Ben bir defa olsun gitmedim. Ne onun yanına gittim, ne Almıradağ'ın yanına gittim. Eşittim ki, Türkiye ama malice olan da bizim seyidimiz vardı. Seyidel Ağa, sahil metrosunun, sahil denizin kırağında sahil bağı vardı onun, bağı. Beni de haddinden artık çok istiyordu, indi istemesin. Çok güzel bir insan, seyit, lezzetli, Seyit Hasan Ağa'nın kardeşi oğluydu. Elçi Bey'in en yakın silahtaşıydı, dostluydu. Onun evinde malice olunurdu. Bana der ki, bana da dayı derdi, Şaban dayı, Elçi Bey sen istiyorsan niye gelmiyorsun filan. Derim ki, ben gelip onu dilkor görmek istemiyorum. Koy malice olunsun, sağalsın sonra gelim, sağalsın sonra gelim. Bir günler işittim ki hocam buna paraplar Türkiye'ye. Türkiye'ye gidenden sonra alakası saklıyordum kardeşiyle, zadinle, ne terdi ne terdi öyle. Ondan sonra ben eşittim ki Ebu'l-Fez Elçi Bey ağır vaziyetteydi. Ondan sonra gittim Almurad Ağa'yla görüştük. Evde doluydu adamla. Şimdi ne haber var? Bey ne terdi? Ondan 20 gün sonra Bey Rehmet'e gitti. Aeroporta gittik. Oradan geldik. Neçe min nefer adam. Gittiği aeroporta karşıladık, onun meydini getirdik. Elmer Akademiyası'na, evlerine, Elmer Akademiyası'na minlerle, on minlerle adam yığışmıştı. Vicdanım hakkı ham ağlıyordu. Hamı. Ben o vakları uşak idim Stalin vaktinde. Bakmayarak ki Stalin celladıydı. Ama kanunlar işleyirdi. Kanunlar da işlediğine göre, kanunlar işlediğine göre Stalin'in ölümüne ham ağlıyordu. Radyoda kulak açırdım, o vakit televizör yok idi. Radyoda kulak açırdım ki hamı yığışıp ham ağlıyor. Ama cellat idi. Ama kanunlar işleyirdi. Kanun var idi. İndi ben temiz adam. Ondan sonra nece diyorlar günahsız adam. Bir tane düz söz demişim de. Demişim ki sen ne olur arıza yaz senetleştirek. 36 ildir günde takribat. Ben boğaz avucu yığıplar, mümkün değil. Yaşamak mümkün değil. Bilmiyorum idi benim bu yaşımda. Ben istemiyorum ki ne bileyim gedim. Haradansa sığınacak isteyeyim. Hansıysa bir ölçüye gedim. Ben derim ben üzül isteyirem uşaklarımı. Harca salmayayım. Gedim orada ölerim benim. 74 yaşım var. Ben ne bileyim ne kadar yaşayacağım. Bir il mi, iki il mi, üç il mi bilmiyorum. Bu yaştan sonra. Böyle de şey olar mı? Böyle de vicdansız olar mı? Benim kimi adam, eğer ben Gürcistan'da kalmış deseydim, ben de ministeriydim. Ben de belki de prezidentiydim. Ama ben Azerbaycan'a geldim. Azerbaycan'da beni temiz adamım, Elçi Bey'in dostuyum. Yok bunu tutun, yok bunu asın, yok bunu kesin, yok bunu içten çıkardın, yok bunu... Demek ben 10 yıl değil, ne diyeyim, ben hoşum 13 yıldır, ben pensiye pul alırım. 120 manat alırdım. İndi teze olup 170 manat, 174 manat. Ben onu da şaka, şaka ver, suya ver, gaza ver, neye ver. Ben hep yemek, kara köreği almaya pulum yok. Ben dilenci köküne salıplar. Niye? Bir soruşan yoktu ki niye? Ben indi neyin hemşem? Ben de bunlara, prezidente, ondan sonra ne bileyim hamısına yazmışam ki ben size değilim. Ben ölen ne kadar sakam, ben sizden kahiş edirem cinayetkarların cevabını vereyim. Benim hakkımı ödeyin. Eğer elemeseniz, ben erzemi yazacağım, saklayacağım. Ben ölenden sonra, benim kabrimden şikayetler kalkacak. Siz gedenden sonra. Ama siz ve sizi müdafiye edenler ne zaman ki felsefeden gittiniz, o zaman benim erzelerim, benim kabrimden, benim ruhumdan çıkacak. Vereceğim el adamları ki, da verin adamlara. Kur'an'a el bastıracağım ki, mütləq bunları o vaxtları çıxartmalısınız deyə. Aydındır. Şaban müəllim, çox təşəkkür edirik. Telefon xəttimizdə Müsavat Başkanı Sayın İsa bəy Qəmbər var. Onun da fikrini öyrənmək istərdim. Sayın İsa bəy, çox təşəkkürlər, çox sağ olun. Biz bu günlər Elçi bəylə bağlı söhbətimiz. Kimdir yəni bu Elçi bəy sizin üçün, cəmiyyət üçün, Azərbaycan üçün? Elçi bəy, siz Şaban bəy, İsa bəy danışacaq. Sözü mən İsa bəyə vermək istəyirəm. Lütfən siz gözləyin. Buyurun İsa bəy. Təşəkkür edirəm və sizi və bütün tamaşaçıları salamlayıram. Mənə çıxış etmək imkanı verdiyiniz üçün təşəkkürümü bildirəm bir daha. Doğrudan da Ebu'l-Fəz Elçi bəyin 74 yaşının tamam olduğu bu günlərdə Elçi bəy barədə fikirlərimizi, mülahizələrimizi, xatirələrimizi bölüşmək çox önəmlidir. Xüsusən gənc nəsil üçün. Çünki həmin dövrlə bağlı, Elçi bəy şəxsiyyəti ilə bağlı xalqın böyük bir hissəsində böyük bir məhəbbət var. Eyni zamanda gənclərdə xüsusən bir çox suallar var. Gənclərin əksəriyyəti tanımadan, bilmədən Elçi bəyə böyük məhəbbət bəsləyirlər, böyük etimad nümayiş etdirirlər. Ancaq eyni zamanda
o dövrü, o şəxsiyyəti kifayət edə bilmədikləri üçün, tanımadıkları üçün kifayət edə çox sayılı da suallar olur. Ona görə də bu fürsətdən istifadə edib bir daha qeyd eləmək istəyirəm ki, Əbülfəz Elçi bəy 20-ci əsrdə Azərbaycan xalqının müstəqilliyi uğrunda mübarizədə həllinci şəxsiyyətlərdən biridir və ən azı 2 nəfərdən biridir. Bə. Yəni, əgər 20-ci yüzyılın əvvəlində Məhəmməd Əmin Rəsulzadə silahdaşlarla bir yerdə müstəqil Azərbaycan Cümhuriyyətini qurmuşdursa, Azərbaycan Demokratik Cümhuriyyətinə 2 il yaşatmışdırsa, 2 il ərzində həllici silahlar həyata keçirmişdirsə, Azərbaycanın müstəqilliyin bərpası prosesinə də Əbülfəz Elçi bəy rəhbərliyə edibdir. Uzun 10 illiklərlə hazırlıq dövrü keçibdi. 88-ci ildən isə bilavasitə Azərbaycanda xalq hərəkəti başlayıbdı və bu xalq hərəkətinə də Əbülfəz bəy rəhbərliyə edibdir. Və 88-89-cu illərdə çox yüz minlik mitinglərlə bütün SSR-də, bütün dünyada diqqəti Azərbaycana cəlb edibdir. 89-cu ildə Elçi bəyin rəhbərliyində xalq cəbhəsi yaranıbdır və mübarizə nəticəsində 91-ci ildə Azərbaycanın müstəqilliyinə nail olunubdur və bu müstəqilliyin bərpasının, əgər müstəqilliyin memarı Rəsulzadə isə, müstəqilliyin bərpasının memarı Əbülfəz Elçi bəy idi. Və təsadüfü deyil ki, zamanında Məhəmməd Əmin Rəsulzadənin bir məşhur sözü var idi ki, biz heçdən bir bayraq yaratdıq və bu bayrağı ucaltdıq, Azərbaycan müstəqilliyini qurduq. Bugün bu bayraq endirilibdir, ancaq bu Azərbaycanlıların qəlbinə, ürəyinə endirilibdir. Və bir gün Azərbaycan gəncliyi bu bayrağı yenidən göylərə ucaldacaq. Bu sözü zamanında Rəsulzadə demişdi. 91-ci ildə məhz Əbülfəz Elçi bəy həmin o üç rəngli müqəddəs bayrağı yenidən göylərə qaldırdı. Özü də təkcə sözün rəmzi mənasında yox, sözün həqiqi mənasında da zamanında Azərbaycanın parlamenti mövcud olduğu binanın damına Əbülfəz Elçi bəy qalxdı və üç rəngli bayrağı ora sancdı. Və sonraki mərhələdə də Əbülfəz Elçi bəy Azərbaycanın ilk demokratik yolla seçilmiş prezidenti kimi dövlət başına gəldi. Və əgər Rəsulzadə 2 il ərzində Azərbaycana azadlıq havası gətirdisə, Azərbaycanda islahatlar həyata keçirdisə, Azərbaycan dövlətinin dünya miqyasında tanıtmağa çalışdısa, Azərbaycan vətəndaşına müstəqillik həyatını verdisə, eyni işləri də Elçi bəy 1 il ərzində həyata keçirdi. 1 il ərzində Azərbaycan müstəqil dövlət kimi tam olaraq dünya tərəfindən qəbul edildi. Azərbaycan ilk ölkələrdən biri idi ki, Rus qoşunları, Sovet qoşunları ölkəmizdən çıxarıldı. İstər iqtisadi, istər siyasi sahədə müstəqilliyin atributları yaradıldı. Bir çox önəmli addımlar məhz Elçi bəyin o birlik hakimiyyəti dövründə atılıbdır. Təsadüfü deyil ki, bu ötən 19 il ərzində Əliyev hakimiyyəti o bir ilin nailiyyətlərinin üstündən tam xətt çəkə bilməyibdir. Bir çox məsələlərdə o dövrdə qəbul edilmiş qanunlar, o dövrdə qəbul edilmiş qərarlar bugün də öz təsirini davam etdirir. Eyni zamanda Əbülfəz Elçi bəy böyük güclərlə qarşı-qarşıya qalmış bir dövlətin rəhbəri idi. Yəni, bir çox məsələlərlə bağlı, xüsusən 4 iyun qiyamı ilə bağlı və 4 iyun qiyamını bizim hakimiyyətin yatıra bilməməsi ilə bağlı çoxlu suallar olur. Təbii ki, bu sualları verməyə hər bir vətəndaşımızın, hər bir soydaşımızın haqqı var. Ancaq mən sadəcə olaraq xatırladıram ki, həmin dövrdə Azərbaycanın müstəqilliyinə qarşı qalxan qüvvələr o qədər çox salı idilər ki, o qədər müxtəlif idilər ki. Yəni, bu həm bizim şimal qonşumuz Rusiyanın müəyyən hakimiyyət dairələri idi. Bu həm bizim cənub qonşumuz Tehrandakı dairələri idi. Bu müxtəlif dünya mərkəzlərində olan qüvvələr idi. Və təəssüf ki, Azərbaycan daxilində də bu xarici qüvvələrə dəstək verən bir sıra qüvvələr var idi. Və bu qüvvələr birgə səylərlə Azərbaycanın ilk demokratik hakimiyyətini, Elçi bəy hakimiyyətini silah gücünə, zor gücünə süquta yetirdilər. Və bu gerçəkliyi gənclərimiz, xalqımız çox dəqiq qiymətləndirməlidir ki, Azərbaycanın müstəqil bir dövlət olaraq varlığı, Azərbaycanın demokratik